Uşağın qızdırması var, evdə nə edə bilərəm? İlk öncə uşağın yaşı çox önəmlidir. Əgər 28 gün, yəni 1 ayına qədərdirsə, bu yeni doğulmuş dönəmi sayılır. Mütləq həkimə getməlidir. Ümumilikdə 3 ayın altında risklidir. Evdə müdaxilə edilməz. Mütləq həkimə göstərilməsi lazım. Düşünək ki, 3 ayın üstündədir və temperaturu var, qızdırması yüksəlmişdir. Evdə nə edə bilərəm? İlk öncə bədənini ilıq su ilə silməniz lazım. Qoltuq altı, qasıq nahiyələrini silməniz lazım. 10-15 dəqiqə gözlədikdən sonra, əgər düşmə yoxdursa, onda qızdırma salıcı preparatlardan istifadə edə bilərik. Hansı qızdırma salıcı preparatlar var? Satışda 2 cür qızdırma salıcı preparatlar var. İbuprofen tərkibində, bir də parasetamol tərkibi. İbuprofen tərkibində olan preparatlardan istifadəsində kilo başına olaraq hesablanılaraq 10 mg kiloqram olaraq hesablanır. 10 kilodursa 100 mg verilir. Əgər parasetamol tərkibində preparat istifadə olunacaqsa, o zaman 10-15 mg kiloqramdır. Yəni 10-15-ə vurulur, 10 kilodursa 150 mg verilir.